A sən nə deyirəm ha, ay heyvan. Görsən heyvan deyəsən baxmır. Bax, indi bir dənə başına bir dənə yekə daş atacaqsan deyəcəm ay ay bax, bax. Ay, ə bax, ona bax. Sən canım bax. Bas gəl fikir verim bizə. Qarabağ Azərbaycanındır. İnşallah, inşallah azad oldu. Oldu. Əssalam. Kəlbəcər azaddır. Qorumayın, qorxmayın. Özləri üçün deyəcəklər, divara baxacaqlar, başları divara vuracaqlar ki, bizə hara gəlmişik, bunlar nə deyir, bu nə deməkdir, bu nə həyatdır yaşayır, buna bu, bunun həyatını tuturum mən. Buna bu. Görsünüz, daha şey. Səsinə bax, səsinə bax. Hə, yapıla mənim indi. Qarabağ. Dağlıq Qarabağ. İnşallah, inşallah. Azad oldu. Hə, nə çəkəsən? Sənlər gedəsən? Hə. Nə? Gedəsən, nə deyirəm? Eşdiniz, ölü beləsə mənlik də ölü. Sağ olun, öpürəm, özünə müğayət olun. Allah sizləri belə mərdim azarlardan qorusun. Allah qıb deyib o burdaya. Bu acı bir şey. Abala süt söyle. Süt söyle. Abala, ay insan, ay kimsen sen. Bala bir de halde gelsin. Abala, ama bak. Eşim sen sen beni. Ya sen ne diyorsun ama, ay heyvan. Görsen heyvan diyesen bakmır. Bak, şimdi bir tane başına bir tane yeke taş atacaksın. Diyeceğim ay, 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 bak, bak. Ay, abala, onu bak. Sen canım bak. O sıkıya fikir vereyim biz. Bu insanlar, bunlar hardan gəliblər? Təzə bilmirəm, planetdən gəliblər. Qurana and olsun deyirəm. Bax, Allah, deyəsən ki, dəlidir. Qardaş, dəli elib, dəlidir. Biz dəli olmuş, evimizdə oturan birik. Qapılarımızı döyülür, interes adamlar qapına çıxıb girirlər içəri. Deyir, ona bax, ona bax, ona bax. Səhət sənə bura bax. Buna bax. Gəlcə bu qapıya. Bura nədir? İstirahat edici sonra qayıtsınız bura. Kimsən sən? Nə istəyirsən? Hə? Olur, bu nə bu? Danışdı da nə istəyirsən? Bir deyəndə qarqın dərdi. Dey, bizə bilə ki, nə istəyirsən? Sən bu belə, imkanımız var belə. Yoxumuzu yalvaraq kiməsə bilsin, çıx getmə. Hardan gəlmişsən oraya? Hansı planetdən gəlmişsən? Hansı planetdən gəlmişsən? Koronavirüsdən özük. Allah, gəl qapımıza, açın gir içəri. Abla, süt söylə. Süt söylə. Abla, ay insan, ay kimsən sən? Bala, bir hardan gəlmişsən? Abla, əmə bax, Eşmirsən sən məni. A, sən nə deyirəm ha, ay heyvan. Görsən heyvan deyəsən, baxmır. Bax, indi bir dənə başına bir dənə yekə daş atacaqsan deyəcəm ay bax. Albay deyib Rusiyada bir də. O da çıxıb gəldi, bu da çıxıb gəldi. Deyirsən qalmışsan da bir dənə. İndi başa düşdü, yetim xanada böyümüsən. Nə olar? Özə biz də yetimik. Nə bizim biz də yetimik. Nə dədəsin, nənəsi yetimləyiz. Eşitsən mən? Nə istəyirsən? Bax, bizə nə istəyirsən? Siz kim? Bax, bir insanı baba evin yeyəcək. Nə istəyirsən? Hara gedirəm? Mənim bayram məlim, hə? Mən bizə də gəlirəm. Hə? Bu gəlmək insanlara...
Heç kardeş danışacak ya bunlar. Bunlar danışacak, başımız dağlayacak. Demezsin ki bugün buradasın da biz çıkart çölde yaşayalım. Değil mi? Bir saat evlere oturmayalım, oturmayalım, oturmayalım. Mən indi sən qadın... Nə tərəf çıxarsın? Zəhəni bir gəl. İndi sabah gedəsən də sən? Sabah gedəsən bizim bu yataqxanada, otağımızda, evimizdə, nə bilim, oturduğumuz ofisdir, nə bilim, bilmiyorum nə. Elə oldu ki, sən də çıxarsın. Mən onu da çıxarsın. Nə çıxarsın? Sənlər gedəsən? Hə? Nə? Gedəsən də deyirəm. Eşdiyiz. Ölü beləsən mənlik də ölə. Sağ ol. Öpürəm özünə müqayət olun. Allah sizləri belə mərd nazarlardan qorusun. Allah haqqım deyə burada.